Bugün gəlin Gürcü dilində oyanıram və yatıram feillərin hallanmasını öyrənək. Deməli, oyanmaq feili olur, qahvicəba. Qahvicəba oyanmaq. Bunu biz indiki zamanda hallandıranda, mən oyanıram deyəndə deyirik, mə viqvicəb, mə viqvicəb, sən oyanırsan, şən iqvicəb, şən iqvicəb, o oyanır, is iqvicəbs, is iqvicəbs. Biz oyanırıq, çüvən viqvicəbd. Çüven viğvicept. Siz oyanırsınız. Tkven iğvicept. Tkven iğvicept. Onlar oyanırlar. İsini iğvicepen. İsini iğvicepen. Bu bunun indiki zaman forması idi. Keçmiş zamanda bu olur. Mən oyandım deyince deyirik. M qaviğvice. M qaviğvice. Sen oyandın. Şen qayıqvice. Şen qayıqvice. O oyandı. Man qayıqvica. Man qayıqvica. Biz oyandık. Çüven qaviqvicet. Çüven qaviqvicet. Siz oyandınız. Tkven qayıqvicet. Tkven qayıqvicet. Onlar oyandılar. Mat qayıqvices. Mat qayıqvices. Gelecek zamanı. Mən oyanacağım. M qaviqvicep. M qaviqvicep. Sen oyanacaksan. Şen qayıqvicep, şen qayıqvicep, o oyanacak, is qayıqvicebs, is qayıqvicebs. Biz oyanacağıq, çüven qaviqvicept, çüven qaviqvicept. Siz oyanacaksınız, tkven qayıqvicept, tkven qayıqvicept. Onlar oyanacaklar, isini qayıqvicepen, isini qayıqvicepen. İndi isə yatmaq feili. Dacineba. Dacineba. İndiki zamanda mən yatıram. Mevicineb. Mevicineb. Şen icineb. Şen icineb. İs icinebs. İs icinebs. Çüven vicinebt. Çüven vicinebt. Tkven icinebt. Tkven icinebt. İsini icineben. Keçmiş zamanda mən yattım. Me davicine. Me Davidine, şen daidine, şen daidine, man daidina, man daidina, çüven davidinet, çüven davidinet, tkven daidinet, tkven daidinet, mat daidines, mat daidines. Gelecek zaman ben yatacağım. Me davidineb, me davidineb. Şen dayıcineb, şen dayıcineb, is dayıcinebs, is dayıcinebs. Çüven davidinebt, çüven davidinebt, tkven dayıcinebt, tkven dayıcinebt, isini dayıcineben, isini dayıcineben.